Ölkədən çıxma qadağa 2016-cı ildə qoyulmuşdu. Yadınızdadır, o zaman Azərbaycanda referendum keçirilirdi konstitusiyanı dəyişmək üçün. Həmin ərəfədə mənə qadağa qoyuldu. Mən ağır cinayətlər üzrə istintaq idarəsinə bir neçə dəfə çağırılmışdım. Haradasa səhv etmirəmsə ya 5 ya 6 dəfə. Hər zamanında da 4-7 saat ərzində dindirilmişəm. Yalnız siyasi suallar verilibdir ağır cinayətlərdə dindirilmə zamanı, yəni realın parçalaşması ilə bağlı İran səfirinin deməli siyasi məsələlər üzrə demək ki, katibinin realın ofisinə gəlməsi, onunla görüşümüz, halbuki bu görüş publik olubdur. Bax, bu məsələ ilə bağlı suallar olunubdur. Əsasən, yəni bu mövzularla bağlı suallar olunub. Amma 2016-cı ildə dediyim kimi bu qadağa qoyulmuşdu və mənim demək ağır cinayətlər üzrə istintaq idarəsinə göndərdiyim sorğulara cavab olaraq da hansı bir cinayət işinin olması barədə demək yazılmışdı. Demək idarə tərəfindən soruma göndərilən cavabda. Halbuki mən bilmirəm hansı cinayət işindən söhbət gedir, çünki mən ağır cinayətlərdə dindirildiyim zaman yalnız bir daha qeyd etmək istəyirəm, altını çizərək, yalnız siyasi suallar verildi, bir daha demək istəyirəm ki, realın fəaliyyəti, realın parçalaşması, təşkilatlanması, əsas bu mövzularda suallar verildi və hansı cinayət işindən söhbət gedirdi, mən sözüm açıq hələ də bilmirəm. Bundan sonra bir neçə dəfə mən sorğu göndərdim və hər zamanında da ağır cinayətlər eyni cavab yazırdı ki, sizin bizə göndərdiyiniz sorğu ilə bağlı sorğunu filan nömrəli cinayət işinə əlavə edirik, əlavə olaraq da sizə məlumat veriləcək. Bax belə. Və üzərindən hardasa 3 il keçdi artıq. Keçən ilin demək, dekabrın 13-də Avropa İnsan Hüquqları Məhkəməsi mənim məsələmlə bağlı qərar verdi, mənim xeyrimə həm təzminatın ödənilməsi ilə bağlı, həm də ki, mənim ölkədən çıxışma qoyulan qadağanı qeyri-qanuni hesab etdi və təbii ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin bu qərarını icra etməli idi. Onu da qeyd edim ki, Azərbaycan hökuməti Avropa Məhkəməsinin qərarına şikayət göndərmədi. Və Avropa Məhkəməsinin qərarı bu ilin iyunun 13-də artıq 13-ünə qədər icra olunmalıdır. Çox təəssüflər olsun ki, hələ bugünə qədər də icra olunmayıbdır. Baxmayaraq ki, mən Avropa Məhkəməsinin qərarından sonra bir neçə dəfə ağır cinayətlər üzrə istintaq idarəsinə məktub göndərdim ki, Avropa Məhkəməsi qərar veribdir, bu qadağanı götürüm. Və hər zamanda, yəni 4 dəfə mənə cavab verildi, 4 dəfə soru göndərmişəm Avropa Məhkəməsinin qərarından sonra və bütün cavablarda da necə ki 2016-cı ildə ki göndərdiyim sorulara cavab vermişdilər, eyni cavabı bu səfər də verildilər ki, sizin ölkədən çıxışınıza qoyulan qadağanı filan nömrəli cinayət işinə əlavə edirik, məsələ ilə bağlı əlavə sizə məlumat verəcək. Yəni, buradan mən gördüm ki, bunlar Avropa Məhkəməsinin qərarını icra etmək istəmirlər. Ondan sonra da məhkəməyə üst tutdum. Məhkəmə 3 iclası keçirildi. Bir iclası elan etsələr də həmin o iclas keçirilmədi. Yəni, 4 dəfə mən məhkəməyə getmişəm. Və 4 dəfə də ağır cinayətlər üzrə istintaq idarəsinin nümayəndələri məhkəməyə gəlməyiblər. Çünki mən onları məhkəməyə vermişdim ki, məhkəməyə gəlib mənə qarşı niyə bu qərarı veriblər, bunu açıqlasınlar. Onlar nə 2016-cı ildə iki məhkəməyə, Nəsimi Məhkəməsinə və Apellyasiya Məhkəməsinə gəlməmişlər və bu səfər də 5 məhkəməyə gəlmədilər. Və 5-ci məhkəmədə də demək, iyul ayının 12-sində qərar verildi mənim xeyrimə ki, ağır cinayətlər üzrə istintaq idarəsinin mənimlə bağlı verdiyi qərar qeyri-qanuni hesab olunsun və ləğv olunsun. Yəni, ləğv olunmasına bağlı bilavasitə qərar verildi.
Amma bu o demək deyil ki, mənim problemim həll olundu, mən hələ də ölkədən çıxa bilmirəm və gələn həftə demək məhkəmənin qərarını mən artıq götürüb ölkədən çıxmağa cəhd göstərəcəm və onda tam dəqiq bilinəcək ki, həqiqətən mi, reallıqda mənim ölkədən çıxışmağa qadağa götürülüb ya götürülməyibdir. Bir daha qeyd etmək istəyirəm ki, Avropa Məhkəməsinin qərarının icra müddəti 13 iyula qədər idi və Azərbaycan hökuməti hələ də mənim ölkədən çıxma qadağını ləğv etməyibdir. Baxmayaraq ki, məhkəmənin qərarı var. Yəni, bir ay ən azı Avropa Məhkəməsinin qərarını icra etməmiş oldular, qərarı pozdular. Təbii ki, bu uzun müddət daha davam etsə, məhkəmənin qərarından sonra yenə məni buraxmasınlar ölkədən, mən aydın məsələdir ki, Avropa Şurasının Nazirlər Komitəsinə şikayət göndərəcəm ki, Avropa Məhkəməsinin qərarı icra olub faktiki olaraq, hətta məhkəmənin qərarına baxmayaraq. Amma bu gələcəyin işidir, ümid edirəm ki, bu olmayacaq. Nə ki qaldı, nəyə görə, məsələn, sual ola bilər ki, niyə Azər Qasımlıya ölkədən çıxışına qadağa qoyulubdur? Mən bununla bağlı daha əvvəl açıqlama vermişdim. Əsas mən burada iki səbəb görürəm. Birinci səbəb realın partiyalaşması, təşkilatlanması ilə bağlıdır ki, bu prosesə bilavasitə mən rəhbərlik edirdim. Çünki İlqar Məmmədov bildiyiniz kimi o zaman həbsdə idi. Və həm ağrı cinayətlər üzrə istintaq idarəsində, həm ümumən mən bilirdim ki, yəni Azərbaycan hakimiyyəti realın parçalaşmasını, təşkilatlanmasını istəmir və bunun açıq şəkildə ağrı cinayətlərdə mənə demişdilər. İkinci səbəb də ondan ibarətdir ki, keçən ilin 28 mayında sivil toplum nümayəndələri ilə bir yerdə, sivil toplumdan bir yerdə Real Partiyası Cümhuriyyətin 100 illiyini keçirdi. Orada əsas təşkilatçılardan birisi mən idim və ondan sonra da elə Cümhuriyyət günündən bir gün sonra mayın 29-unda 30 sutqalıq həbs olundum və təbii ki, Azərbaycan hakimiyyəti bununla, yəni həbsim aydın məsələdir, amma ölkədən çıxışıma qadağayla, bunu uzatmaqla təbii ki, həm də ki 28 mayındakı bizim o tədbirə görə məni cəzalandırır. Mən əsasən bu iki səbəbi üzərində durmaq istəyirəm.